Mənfur ermənilər yenidən Xocavənd və Ağdam rayonlarında təxribata cəhd göstəriblər. Sentyabrın 7-si saat 12.35-dən 14.00-a dək Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Xocavənd və Ağdam rayonları istiqamətlərində yerləşən mövqələrinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bu barədə Muğan TV-yə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Ağayeva, Cavid Əhmədov, Muğan TV.